Şəhid ailələri, qazilər, ümumilikdə vətən müharibəsi iştirakçıları hər cür diqqət və qayğı ilə əhatə olunur. Bu kateqoriyadan olan vətəndaşlarla bağlı geniş sosial dəstək paketi icra olunur. Bu paket çərçivəsində vətən müharibəsində yaralanan və müalicə müddəti bitmiş hərbi qulluqçuların əlilliyinin qiymətləndirilməsi işləri davam etdirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, onların müraciətlərinə daim xüsusi qayğı və həssaslıqla yanaşılır. Bugün qazilərə diqqət və qayğı təkcə dövlətin deyil, hər bir vətəndaşın borcudur. Bunu hər kəs çox yaxşı anlayır. Amma son vaxtlar cəmiyyətdə müşahidə edilən bəzi mənfi təzahürlər böyük təəssüf və narahatlıq doğurur. Vətən müharibəsində iştirak edən hərbiçilərdən artıq 3000-ə deyə şəxsə ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlillik və sosial ödənişlər təyin edilib. Bununla belə bugün bir neçə qazi, təqribən 15 nəfər, onlara və ya qazi yoldaşlarına əlillik təyin edilməsi tələbi ilə əvvəlcədən təşkilatlanmış və planlaşdırılmış şəkildə nazirliyi qarşısında etiraz aksiyası keçiriblər. Qazilər Azərbaycanda hüquqi dövlət üçün, qanunvericilik üçün həm də döyüşüblər və onlar özləri də hüquqa qanuna ən çox nümunə əməl etməli və nümunəvi şəxslər olmalıdır. Böyük əksəriyyəti də buna əməl edir. Təəssüflər olsun ki, bir neçə nəfərin bugün törətdiyi hadisə hüquqdan kənar hadisədir. Bu ölkədə 90-cı illər deyil, Azərbaycan dövləti güclü dövlətdir, stabil dövlətdir, sabitdir, bizim üçün çox önəmlidir. Onu da qeyd etməliyik ki, etiraza gələn qazilərin bir qisminə əlillik və sosial ödənişlər təyin edilib. Bununla belə onlar qazi yoldaşlarına dəstək məqsədi ilə gəldiklərini, həmin qazilərə əlillik təyin olunmasını tələb etdiklərini bildiriblər. Onlara izah olunub ki, barəsində təqdim edilən göndəriş və ya şəhadətnamədə əksini tapan diaqnoz, eləcə də əyani müayinə zamanı hazırki sağlamlıq vəziyyətinin əlillik təyinatına əsas yaratmadığı müəyyən olunan şəxslərə əlillik dərəcəsi təyin edilə bilməz. Lakin aksiya zamanı Nazirliyin əməkdaşlarının onları dinləməsinə, müraciətlərinin araşdırılaraq cavablandırılacağını bildirməsinə baxmayaraq zorakılıq tətbiq edilib. Nazirliyin qəbul şöbəsinin qapısını, pəncərələrini qıraraq, kompüter avadanlıqlarını, turniketi sındırıb dövlət əmlakına ziyan vurublar. Qeyd edilən aksiyanın təşkilatçıları Hacı Vəliyev və Qadir Cəfərovdur. Qəbul şöbəsinin qapısını təpi vuraraq sındıranlar isə Verdiyev Elçin Etibaroğlu və Məmmədov Samir Cavanşiroğludur. Ölkəmizin ərazi bütövlüyü uğrunda döyüşlərə qatılan qəhrəman vətən övladları qazi adına ləkə gətirən belə halları qətiyyətlə pisləyir. Bizlər gəncliyə, gələcəyimizə, cəmiyyətə nümunəvi olmalıyıq. Bizə mənfi xüsusiyyətlə baxmalı deyirlər. Xalqımıza fərqli bir övlad olduq, döyüşdük. İndən belə də həyatımızda, bundan sonra belə həyatımızda gələcəyimiz üçün, gənclərimiz üçün örnək olaraq yaşamalıyıq. Qeyd edək ki, aksiyanın təşkilatçılarından Hacı Vəliyev Yasamal rayonunda yaşayır. Ona ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar 2-ci dərəcə əlillik təyinatı aparılıb. 2-ci dərəcə əlilliyinə görə 6600 manat sığorta ödənişi edilib. Prezidentin aylıq təqaüdü 350 manat və əlilliyə görə pensiya 617 manat, ümumilikdə 967 manat aylıq sosial ödəniş təyin edilib. Yaşat fondu tərəfindən isə 10.000 manat maddi yardım da göstərilib. Həmçinin Hacı Vəliyev dəfələrlə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində nazir müavini səviyyəsində dinlənilib. Qaldırdığı məsələlərin həlli üçün müvafiq işlər görülüb. Qadir Cəfərov isə əlillik vəziyyətində olmadığı halda ona əlillik təyin edilməsini tələb edir. Ötən ay o, Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə gələrək, onun əlillik vəziyyəti ilə bağlı verilmiş qərarı dəyişmək məqsədi ilə təhdid edici hərəkətlər edib, özünə xəsarət yetirməklə komissiyaya təzyiq göstərməyə çalışıb. Qeyd edək ki, şəhid ailələri, döyüşlərdə yaralananlar və müharibə iştirakçıları daim diqqətdə saxlanılır. Mütəmadi olaraq onlarla görüşlər keçirilir, mövcud problemlərin həllində köməkliyi göstərilməsi məqsədi ilə tədbirlər görülür.